Əziz dostlar, axşamınız xeyir olsun. 9 iyun 2025-ci il. Gəlmişəm bugün sizə Oba Tosmur ərazisində olan yeni sahili göstərməyə, yeni inşa olunmuş sahil kənarı yürüyüş yerini göstərəcəm. Bir neçə ay əvvəl qışda buradan video çəkmişdim. O zaman burada inşaat davam edirdi. Sonra ara kısa videolar paylaşırdım. Bugün isə buradan maksimum qabağa gedəcəm, nə gedə bilsəm gedəcəm, sizə göstərəcəm. Çünki Oba sahili çox uzundur. Hal-hazırda dayandığım yer hətta Grand Kaptan otelin yanıdır. Bura Tosmur ərazisinə daha yaxındır. Hətta Tosmurdur, qarşıda Tosmurun dairəsi var və qarşıdan avtomatik olaraq Obaya keçirik. Hardan tam olaraq bilmirəm, amma o tərəfə doğru gedəcəyik. Başlayaq buradan, baxın. Ta ki oradan başlayaraq belə yerlər qoyulub ki, bura yaxınlaşırsınız belə. Qollarınızı bura qoyub, qolları bura söküb rahat dənizə baxmaq üçündür bunlar. Bir çox maraqlı şeylər burada inşa olunub. Baxın, bura velosiped sürənlər, samakat sürənlərin xüsusi yeridir. Yol çox genişləndirilib, gözəl şəkildə düzəldilib bura. Hamının çox xoşuna gəlir. Axşamlar hamı burada gəzişir. Saat hal-hazırda 9-dur. Otellərdə də şam yeməyi bitib və insanlar çıxıb gəzməyə. Grand Kaptan oteldən sonra Grand Uysal Beach oteldir burada. Sol tərəfdə isə hər yerdə çimərliklərdir. Bugün bayramın son günüdür. Sabahdan iş günüdür. Ona görə bura gələn, istirahət edən yerli turistlər bugündən etibarən hamısı evlərinə qayıdacaq. Və belə gözəl karusellər qoyulub bura, baxın. Oturub romantik şəkildə yellənə-yellənə dənizə baxa bilərsiniz. Bir neçə dənə belə karusellər də var. Yaşıllıq ərazilər salınıb. Qazon filan, hər şey çox gözəl düzəldilib. İnşallah Mahmudlarda da belə sahil düzəldilər, təmir olunar. Çox gözəl olar inşallah. Və biz maksimum gedə bildiyimiz qədər gedəcəyik. Oba sahilinin yeni halı ilə tanış olacağıq. Burada da Alanya yazısı, gözəl. Arkada Alanya qalası görsənir, ürəklər. Gözəl ailəvi şəkil çəkdirmək üçün yer. Palma ağaçları da ki, bura gözəlliyi verir. Və əlbəttə ki, hər yerdə açan bu çiçəklər ağ, pəmbə, qırmızı, sarı, hər rəngdə vardır. Otellərdən də animasiya səsləri yüksəlir. Animatorlar yeməkdən sonra insanları əyləndirirlər. Bax, belə yaxınlaşırsınız, söykənirsiniz belə, rahat dənizə baxırlar. Turistlər çoxdur. Hara baxırsan turistlərdir. Belə rəsmi olaraq hələ sahil kənarı Oba sahilinin açılışı olmuyor. Bilmirəm olacaq yoxsa olmayacaq. Amma belə demək olar ki, hər şey hazırdır, hər şey qəşəngdir, səliqəlidir. Hamı məmnun və razıdır. Əlbəttə yenilənmiş hər şey insana xoş gəlir. Gözəllik qatır şəhərə. Və daha da çox turist cəlb olunur. Biz də tez-tez gəlirik Oba Park, Oba sahilinə, gəzirik burada. Maraqlıdır, baxın. Hər kəsin öz yolu var. Yaşlı, qoca, cavan, uşaq, hamı üçün gəzinti yeri var burada. Bu arada hal-hazırda mənim 1999 takipçim var YouTube'da. Bir nəfər də abunə olsa 2000 olacaq. 6 iyun Qurban Bayramı günü demişdim ki, 2000 olarsa bu haqda ayrıca video çəkib hər kəsə təşəkkürümü bildirəcəm. Hələ ki 2000 olmağa bir nəfər qalıb. İnşallah o da olar. Obada içərilərə doğru getdikcə adamlar çoxalır.
İndi gedirik restoranlar, kafeler olan tərəfə. Özəl kaktuslar əkilib, cürbəcür kollar. Bunlar burada yox idi. Hamısı yenidən qurmadan sonra əkilmiş təbii yaşıl bitkilərdir. Baxın, cürbəcür. Bu da Sarıtaş otelidir. Burada Sun Prime G Lounge oteldir. Bu da məşhur oteldir. Yaşayış kompleksi de var onların. Buralar necə gözəl yaşıllığa bürünüb. Ağaçlar da yaşıl, çox qəşəng. Çox gözəl düzəldilib oba. Buralar əvvəllər çox əski idi, çox köhnə idi. İndi hamısı gözəl çiçək ətri verir hər yerdən. Klub Bayar Beach 4 ulduz otel. Ve yavaş yavaş geldik, çıxdıq Migros marketin önünə. Alanya qalası da gözəl görsənir. Bəli, bugün bayramın son günüdür. Hamı istəyir ki, vaxtını yaxşı keçirsin, gözəl əylənsin və qayıtsın öz şəhərinə, öz yerinə, işinin gücünün başına. Biz də sabahdan aktiv şəkildə işlərimizin başına qayıdacağıq. İstirahətimiz bitir. Migros'tan sonra daha bir otel var. Grand Barhan Otel. Bəli, obada sahildə dənizdə sıfır çoxlu otellər var. Baxın necə gözəl yerdir, baxın. Sağda solda çiçəklər, oturub gözəl istirahət eləmək olar. Bu tərəfdə də tezliklə yeni bir yer açılacaq. Və gəldik, çıxdıq Obanın ən böyük otellərindən biri olan Asya Beach 5 ulduz otel və Kayla otelin önünə. Bu karusellər isə mən deyərdim həm uşaqların, həm böyüklərin hamının xoşuna gəlir. Hamı burada yerlənir. Axşamlar günün müəyyən vaxtı istəyirsən saat 10-dan sonra bunlar işıqlar var içində, rəngbərəng işıq saçırlar. Göy, qırmızı, yaşıl və daha maraqlı görsənirlər, hansı ki hamı burada şəkil çəkdirir. Bəli. Artıq buradan o tərəfə restoranlar, kafelər var. Baxın necə gözəl skamyada piknik eləyirlər. Güllər, çiçəklər. Çox turistlər var. Alanya'da turist yoxdur deyənlər üçün bu video gəlsin. Baxın nə qədər turist var. Və Emberi. Emberi, buradan mənim videom var. Bu restoran həmişə dolu olur. Gözəl gün batımı seyr eləmək olar orada. Bu da Obanın trenajörləri. İdman sevərlər məşq edirlər. Və Obada yeni sahildə belə bir daşdan heykəllər var cürbəcür. Məsələn, Tolga Yurt öz yerinin Türkiyə 2021-ci ildə düzəltdiyi bir daşdan əsərdir. İndi hələ iyun ayıdır. İyul-avqust ayı Alanya'nın ən çox turist qəbul edən aylarıdır. O aylarda daha çox insan olur. Daha gür olur. Buralar daha hərəkətli və çox insan olur. Baxın necə hündür yaşıl ağaçlar. Oturub qəşəng dəniz mehini qəbul edirsiniz. Dənizdən əsən külək
insanı sakitləşdirir, təmiz hava. Hamı gəzintidədir, dostları ilə, yoldaşları ilə, ailəsi ilə. Və gəzə-gəzə gəldik, çıxdıq Antik Roman Palace otelin önünə. Qarşıda isə White Gold Hotel and Spa. Bəli. Burada daha bir maraqlı daşdan heykəl var. Göstərim, bu nərdivanlarla yer düzəldilib. Orada belə bir heykəl var. Nəyə oxşur? Nədirsə üstündə də balası var. Begemota oxşur. Əlbəttə belə yerdə kim gəzmək istəməz? Hər yer güllər, çiçəklər, yaşıllıqlar. Solda dəniz, sağda otellər, restoranlar. Möhtəşəm. Daha bir otel, Otel Bella Bravo. Oba sahildə. Və bu hissədə fontanlar olacaq. Çox gözəl zövqlə düzəldilib. Baxın, burada fontanlar olacaq. Hələ tam hazır deyil. İnşallah hazır olacaq tezliyinə. Bu isə Oba Ortaköy və Mesut Otelli qarşıda. Gəldik, çıxdıq daha da insanların çox olduğu yerə. Burada da sağ tərəfdə bir neçə dənə restoranlar var. Orada Kodal çikolata evi, qarşıda və s. bir neçə dənə gözəl restoranlar, kafelər var. Burada karusellər yenidən təkrarlanır. Artıq bəzilərinin işıqları yanmağa başlayır. Nədənsə ikisi yanır, digərləri hələ yanmır. Amma adətən bunlar hamısı yanıb sönür. O Mesut Otelin önü ilə Obanın mərkəzi küçəsinə çıxmaq olur. Orada da çoxlu mağazalar, kafelər var. Gusto restoran var. Kayla Krizantem Otel. Və bura Obanın ən gür yeridir. Tak Coffee və Ohana Beach City restoran, kafe var. Arkada Diamond Otel. Bura hər zaman dolu olur. Önündə motorlar. Demək olar ki, gəldik, çıxdıq gəzə-gəzə Obanın sonuna. Qarşıda çimərlikdə arenalar qurulub. Çünki bir neçə gün sonra Alanya Obada möhtəşəm yarışlar başlayır. Voleybol üzrə Avropa çempionatı gənclər arasında və voleybol üzrə beynəlxalq turnir olacaq. Bunlar hamısı dalbadal keçiriləcək və Obada, orada arkada, baxın buradan görsədim, İşıq olan yerdə bir neçə dənə meydança qurulub, arena qurulub. Biri əsas arena, digərləri isə məşq meydançaları. O belə, əziz dostlar, 14 dəqiqə ərzində Obanı gəzdik. Oba sahili yenilənib, gözəlləşib. İlk dəfədir yeni sahildən tam video çəkdim. Qısa videolar həmişə paylaşırdım, yenə də paylaşacağım. Buralar çox gözəldir. Hamınızı Alanya dəvət edirik. Yeni izləyənləri bir daha salamlayıram. Abunə olanları salamlayıram. İnşallah gələn videolarda görüşənədək sağ olun, var olun.